Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Ölkəmizdə benzin və dizelin qiyməti bahalaşdı. Rəsmi. 4 yanvar 2021-ci il tarixində Tarif Şurasının növbəti iclası keçirilib. İclasda aidətli qurumların müraciətlərinə baxılıb və müvafiq qərarlar qəbul edilib. Belə ki, Dövlət Neft şirkəti şuraya Müraciət edərək ölkədə təbii qazın Aİ 92 markalı avtomobil benzininin və dizel yanacağının pərakəndə satış qiymətinin artırılmasını təklif edib. Təbii qazın qiymət artımı təklifinin iqtisadi cəhətdən əsaslandırılmasına baxmayaraq, aparılan sosial siyasət nəzərə alınaraq Tarif Şurası təbii qazın tariflərinin artırılmasını məqsədə müvafiq hesab etməyib. Sökarın müraciətində Aİ 92 markalı avtomobil benzininin və dizel yanacağının pərakəndə satış qiymətinin artırılması, həmin məhsulların keyfiyyətinin yüksək Avro standartlarına çatdırılması, ekoloji mühitin yaxşılaşdırılması, neft-əməli sənayesində yenidən qurma və modernləşdirmə işlərinin davam etdirilməsi ilə əsaslandırılıb. Qeyd edilməlidir ki, 2022-ci ilin iyun ayınədək Dizel yanacağının 2023-cü ilin iyun ayına dək isə Aİ 92 markalı avtomobil benzininin Avro 5 standartına tam uyğunlaşdırılması nəzərdə tutulur. İcrazda Aİ 92 markalı avtomobil benzininin pərakəndə satış qiyməti 1 litr üçün 1 manat, dizel yanacağının pərakəndə satış qiyməti isə 1 litr üçün 80 qəpiy müəyyən edilib dizel yanacağından istifadənin ekoloji zərərin nəzərə alaraq daha çox benzin istehlakına keçilməsi məqsədilə qiymət fərqi azaldılıb. Məlumat üçün bildirək ki, tarif dəyişikliyindən sonra da A92 markalı avtomobil benzininin pərakəndə satış qiyməti əksər MDB ölkələri ilə müqayisədə aşağıdır. Belə ki, hazırda A92 markalı avtomobil benzininin pərakəndə satış qiyməti 1 litr üçün Rusiyada orta hesabla 1 manat Ukraynada 1 manat 72 qəpiy, Belarusda 1 manat 14 qəpiy, Gürcüstanda 1 manat 12 qəpiy təşkil edir. Dizel yanacağının qiyməti isə 1 litr üçün Türkiyədə 1 manat 44 qəpiy, Rusiyada 1 manat 12 qəpiy, Ukraynada 1 manat 72 qəpiy, Belarusda 1 manat 21 qəpiy, Ermənistanda 1 manat 19 qəpiy, Gürcüstanda 1 manat 15 qəpiy səviyyəsindədir. Son illərdə Azərbaycana avtomobil idxalı əhəmiyyətli dərəcədə artıb. Belə ki, 2018-ci ildə 28876, 2019-cu ildə 47710, 2020-ci ilin 11 ayında isə 47841 avtomobil idxal edilib. İdxalın artmasına paralel olaraq benzinə və dizelə tələbat da yüksəlib. Dizelin çağı üzrə sonuncu qiymət tənzimlənməsi 2 dekabr 2013-cü il A92 markalı benzin üzrə isə 14 iyul 2017-ci il tarixlərində aparılıb. Həmin dövrlərdə ölkə üzrə orta aylıq əmək haqqı müvafiq olaraq 425 manat və 528 manat təşkil edib. 2013-2020-ci illərdə ölkədə orta aylıq əmək haqqı 66%, pensiyalar 73% artıb. Keçən ilin 10 ayında orta aylıq əmək haqqı 704 manat təşkil edib. Əziz izləcilər, biz bu xəbərləri xəbər saytlarından oxuyaraq sizə təqdim edirik. Yəni bu xəbərləri özümüz sizə təqdim etmirik. Odur ki, videolarımızın altına şərh yazarkən Azermedia kanalına dəqiqəmi sözlə dəşətməyəsiniz. Xəbərə keçək. Aİ 90-cı markalı avtomobil benzininə əsasən şəxsi minik avtomobillərin istifadə olunduğundan istehlak bazarında ciddi qiymət artımına səbəb olmayacaq. Həmçinin ictimai nəqliyyatdan istifadənin və yanacağa kənarderdən avtomobillərə keçidi stimullaşdırılacaqdır. Qiymət tənzimləməsi nəticəsində dövlət büdcəsinə əlavə daxil olmalar proqnozlaşdırılır ki, yaranan əlavə vəsait ölkədə həyata keçirilən sistemli və davamlı xarakter daşıyan sosial siyasətə uyğun olaraq sosial-gönüllü tədbirlərə yönəldiləcəkdir. Dizel yanacağının qiymət artımının sərnişin daşıməklə Məşğul olan sahibkarlığ subyektlərinə təsirinin neytrallaşdırılması üçün onlara kompensasiya ödəniləcəkdir. Kompensasiyanın verilməsi mexanizmi yanvar ayının sonuna qədər asılı olmayacaqdır. Bu əhalinin, xüsusilə sosial həssas qrupun mənəfəəyinə xidmət edən vətəndaşların gündəlik həyatda daha çox istifadə etdiyi ictimai nəqliyyatda tarif dəyişikliyi aparılmaması üçün atılan mühüm addımdır tarif tənzimləməsindən sui-istifadəyə əsaslı qiymət artımına yol verilməməsi üçün nəzarət tədbirləri həyata tə keçiriləcək. Bununla yanaşı dizel yanacağının qiymət artımının kənd təsərrüfatı sahəsində təsiri nəzərə alınaraq hökumət tərəfindən ayrılan subsidelərin məbləğinə də yenidən baxılacaq. Məlumat üçün bildirək ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarı ilə digər neft məhsullarının qiyməti liberallaşdırılıb tarif şurasının iclasında digər sahələr üzrə tariflərə də yenidən baxılıb. Belə ki, İqtisadiyyat Nazirliyi yanında Əmək məsələləri Dövlət Xidmətinin daşınmaz əmlakın texniki inventarlaşdırılmasının aparılması, əmlak barədə məlumatların reyestrə daxil edilməsi və əlaqədar xidmətləri üzrə tariflərə baxılması barədə müraciəti müzakirə edilib. Bu xidmətlər üzrə tariflərin 2009-cu illə təsdiq olunduğu və tarif dəyişikliyi nəticəsində yaranan əlavə vəsaitin keyfiyyətli, çevik və etibarlı xidmətlərin göstərilməsi üçün avadanlıqların alınmasına, işçilərin sosial vəziyyətinin daha da yaxşılaşdırılmasına, informasiya texnologiyalarının tətbiqinin genişləndirilməsinə sərf ediləcəyi nəzərə alınaraq yeni tariflər təsdiq olunub. Yeni tariflər 5 yanvar 2021-ci il tarixindən tətbiq ediləcəkdir. Tarix Şurasının iclasında yeni dövlət qeydiyyatından keçmiş 300-ə yaxın dərman vasitəsinin qiymətdə təsdiq olunub. Ticarət adı, farmaseptik forması, təsir edici maddəsinin adı, dozası, ticarət qablaşdırılması, qablaşdırma miqdarı, istehsal ölkəsi nəzərə alınmaqla indiyədək toptan və pərakəndə satış qiymətləri və qüvvəyə minmə tarixi təsdiq edilən 12392 dərman vasitəsinin tam siyahısı Tarif Şurasının rəsmi internet saytının dərman vasitələri bölmə bölməsində yerləşdirilib. Bununla yanaşı Nazirlər Kabinetinin müvafiq qərarı ilə fitosanitar tədbirlərə və dövlət fitosanitar xidmətlərinə görə xidmət haqqının təsdiq edildiyi nəzərə alınaraq Tarif Şurasının 8 yanvar 2014-cü il tarixli 4 nömrəli qərarı ləğv olunub. Qərarlarla Tarix şurasının rəsmi saytının şuranın qərarları bölməsində tanış olmaq olar. Bakıdan rayonlara gediş-gəliş bu tarixdə açıla bilər. Məlumdur ki, Azərbaycanda 18 yanvarda istərtləşdirilmiş xüsusi karantin rejimi, yəni SMS icazə sistemi tətbiq edilir. Həmçinin Nazirlər Kabinetinin qərarına görə ölkə üzrə xüsusi karantin rejiminin müddəti yanvarın 31-nədək qovəldədir. Rayonlara gediş-gəlişin nə zaman bərpa ediləcəyi ən çox verilən suallardandır. Bununla bağlı sonxaber.az-a deputat Müşfik Məmmədli danışıb. O deyib: "Karantin tədbirlərindən alınan müsbət dinamikadan sonra əlbəttə ki, müəyyən yumşaldılmalara gediləcək. Yəni karantin tədbirlərinin tətbiqi də elə bundan ibarətdir ki, yoluxmanın intensivliyi aşağı düşsün. Biz karantin tədbirləri ilə xəstəliyin kökünü kəsə bilmirik. Xəstəlik davam edir, amma sürəti azalır." Yəni insanların virusa yoluxma sayında azalma müşahidə edilir. Vaksinasiyanın yanvar ayının ortalarından etibarən başlanılması planlaşdırılır. Bu məsələdə vaksinasiyadan sonrakı 1 ay müddətində analəz olunduqdan sonra müzakirə ediləcək. Azərbaycan da bu sahədə müəyyən yumşaldılma addımları atıla bilər. Bakıdan rayonlara gediş-gəliş həmin müddətdən sonra açıla bilər. Əsas məsələ ondan ibarətdir ki, yumşaldılma mərhələli şəkildə həyata keçirilsin. Çünki əks halda bu yoluxma rəqəmlərinin artımına gətirib çıxarar.